Ənənə boxçasının toy mağarı Beyləqanın Şahsevərlər kəndində quruldu. Bu günləri bizim şəhidin qardaşının toy məclisidir. Bəy həyəcandan nə deyəcəyini unutdu. Belə ürəyində var da. Allah əvəzindən deyim. Nənə isə hər şeyi unutsa da toyundan bir nəfəsə danışdı. Toy eləyəndə nə giyindiz? Yadınızda? Yadımda da. Nə rəng giyindiz? Mən üşək rəngi. Ay nə gözəl. Ana marağından qalmadı. Bir dəfə getdim bir şeyin bahanəyə gördüm qızı. Bibi zarafatından. Sözünə baxmayanda mənə gəlinlər döyür çomaqla. Yox, yox. Evin qəhrəman oğlunun xatirəsini də yad elədik. Bu bir uca zirvədə Allah Taala onu hər kəsə qismət eləməz. Şahsevərlər kəndinin şad günündə yaşananlar. Qarabağ Azərbaycan, yaşasın Azərbaycan. Ənənə boğçası, bazar günü 16:30-da Xəzərdə.